Rabitə Bank Açıq Səhmdar Cəmiyyəti və Baş Nazirin sabiq Mavin Abid Şərifovun yaxınlarına məxsus olduğu deyilən Eurasiya Construction MMC arasında məhkəmə çəkişməsi olub. Pravda istinadən xəbər veririk ki, Bakı Konversiya Məhkəməsində iddianı Rabitə Bank Açıq Səhmdar Cəmiyyəti qaldırıb. Mahiyyəti kredit müqaviləsi üzrə mübahisələr olan iş hakim Zeynəb Axundovanın sədrliyi ilə araşdırılıb. 3 məhkəmə prosesindən sonra iş dayandırılıb, ekspertiza təyin edilməsi ilə bağlı qərar qəbul olunub. Xatırladaq ki, 29 yanvar 2020-ci ildə Səbai Rayon Məhkəməsində verilən qərara əsasən Rabitə Bankın iddiası qismən qəbul edilmişdi. Rabitə Bankın konkret hansı məbləğə görə şirkəti məhkəməyə verməsi tam açıqlanmır, lakin şirkət rəhbəri olan Ceyhun Xəlilov bununla bağlı qərarla razı qalmayaraq Bakı Apellyasiya Məhkəməsinə müraciət etmişdi.